İstanbul'da, Qarabağdan Anadolu'ya gençlerin İstanbul Forumu keçirilib. Xocalı soyqırımının 31-ci il dönümündə baş tutan forum ümumili lider Heydər Əliyevin anadan olmasının 100 illiyinə həsr olunub. Tədbirdə çıxış edənlər Azərbaycan-Türkiyə qardaşlığının daim nümayiş edildiyindən danışıblar. Panel müzakirələrdə ümumili lider Heydər Əliyevin bir millət, iki dövlət sözünü əsas tutaraq Türkiyə ilə Azərbaycan gənclər arasında inteqrasiyanın gücləndirilməsi istiqamətində görülən işlər müzakirə edilib. Tədbirdə Xocalı soyqırımına həsr olunan foto sərgi və film təqdim olunub. Kim bu cənnət vatanının uğruna yaşasın Türkiyə.